Fosfor biz bilirik ki, 5A yarımqrup elementlərimizə aiddir. 5A yarımqrup elementlərimizə azot və fosfor aiddir. Azotumuz haqqında danışdıq, birləşmələri, nitrat turşusu haqqında keçdik. İndi isə gəlib çatdıq fosfora. Fosforun deyirik ki, sıra nömrəsi 15-dir. Elektron quruluşunu yazsaq, elektron quruluşumuz olacaq 3s2. Niyə belə yazdı? Bir dəqiqə. Aha, olacaq. Ekranda bir dənə şey gəzdirməyin, yaza bilmirəm çünki. 3s2, 3p5 olacaq. 3s2, 3p5-dirsə deyirik ki, üçüncü dövr 3p5 yox, 3p3 olasıdır. 3p3 olanda deyirik ki, üçüncü dövr 5A yarımqrupunda yerləşir. Üçüncü dövr 5A yarımqrupunda yerləşibsə, deməli maksimum oksidləşmə dərəcəsi müsbət 5-dir. Minimum oksidləşmə dərəcəsini tapanda isə müsbət 5-dən çıxıram 8-i olur -3. Bunun azotdan fərqi ondadır ki, azot 5 valentlik göstərmirdi. Çünki boş D orbitalı yox idi. Amma fosforumuz 5 valentliyi göstərir. Fosforumuz ümumilikdə 3 valentli və 5 valentli olur. 3 valentli formulu 3s2, 3p3-dür. 5 valentli formulu isə bunun 3D-si var deyə S-dəki bir dənə elektron keçir D-yə. 5 valentli formasında onda elektron quruluşumuz olur 3s1, 3p3, 3d1. Çünki oradakı S-dəki cüt elektronun biri D-yə keçirdiyi olur 5 valentli. Fosfor buna əsasən olur 5 valentli və 3 valentli. Maksimum oksidləşmə dərəcəsi müsbət 5-dir, minimum oksidləşmə dərəcəsi isə -3-dür. Aralıq oksidləşmə dərəcəsi müsbət 3 və 0-dır adi şəraitdə, bəsit maddə şəklində. Təbiətdə tapılmasına gəldikdə, deyirik təbiətdə fosforumuz yalnız birləşmələr şəklində tapılıb. Onsuz da bunun qaydasını mən sizə əvvəldən də demişəm ki, sip, h, al götürürük. Bu nə deməkdir? Silisium, fosfor, hidrogen və halogenlər yalnız birləşmə şəklindədir. Bura fosfor da aiddir ki, yalnız birləşmə şəklindədir. Birləşmə şəklində fosforit və apatitlər şəklində yayılıb. Fosforit dedikdə nəyi nəzərdə tuturuq? Kalsium ortofosfatı nəzərdə tuturuq. Kalsium ortofosfatın adı fosforit mineralıdır. Fosforda daha çox fosforit mineralı kimi yayılıbdır. Bundan əlavə isə fluoroapatit, fluoroapatit şəklində də yayılıbdır. Misal üçün, fluoroapatit dedikdə kalsium fluorid vurulsun, kalsium 3. Heç kəsdə uşaqlar ekran görsənmir. PO4 2 dəfə. Kimdəsə Rəqsanədə ekran görsənmir, ona görə soruşuram. Görünür məndə. Rəqsanə, zəhmət olmasa çıx, yenidən gir, görsənər. Yəqin internetin zəifdir deyə açılmır. Yenidən çıx, gir, bəlkə düzəldi. Və yaxud da fluoroapatit kimi deyəndə bu fluor 2-dəkini fluor 2 eləyirik. Ümumi şəkildə yazdıqda isə belə yazırıq. Kalsiumdan 5 dənə, PO4-dən 3 dənə və fluor dənə yazdım. PO4 3 burada yazdım. Qələmimdə nəsə yenəcəklik var deyə yaxşı yazmırıq. Buraya yazırıq fluor. Bu da olur bizim fluoroapatitimiz və yaxud da fluorun yerinə xloru qoysaq olacaq fluoroapatit. Və yaxud da xlorun yerinə OH ionunu qoysaq olacaq hidroksiapatit. Deməli, fosforumuz nəticə olaraq fosforitlər və apatitlər şəklində yayılır. Bundan başqa isə insan orqanizmində əsasən sümüklərin, dişlərin tərkibində mövcuddur. Sonra bir dəqiqə alınmasına, fosforun alınmasına gəldikdə, fosfor dedik ki, təbiətdə fosforit şəklində daha çox yayılıbdır. Fosforitin üzərinə karbon və qumu gəlməklə temperaturda alırıq. Bu reaksiyamız məşhur reaksiyamızdır. Əmsallarına qədər çalışın ki, əzbərləyin. Qarşınıza düşəndə buna aid məsələlərdə çətinlik çəkməyin də, yəni uzun-uzadı reaksiyanı əmsallaşdırmağa və s. çalışmayın. Bəzi bizim reaksiyalarımız var ki, əvvəldən sizə dediyim kimi, onları əzbər öyrənsək yaxşıdır. İlk öncə deyirik ki, kalsium ortofosfat. Üzərinə gəlirik karbonu. Bunun da üzərinə gəlirik silisium O2-ni.
dəqiqə. Bu nəsə qələm pisdir. Yaza bilmirəm rahat. Daha sonra isə PCO5, alınacaq. Necə? PCO5 reaksiyanı Yox, verdi. kalsium, silisiumu 100. PCO5 nə gəzir burada? P4, yəni ağ Yox, fosfor P alınır çox burdan. yüksəkdir. Fosfor və CO alınır. Reaksiyanın Yəni qarşı əmsallaşdırılmasına gəldikdə isə 5 mol karbondur, 3 mol silisium O2-dir, 3 mol onda kalsium silikat olacaq. 5 mol karbon olduğuna görə də 5 mol elə dəm qazıdır. Fosforun da sayı 2 dənədir deyə fosfor da 2-dir. Əslində burada bir ikisinin əmsalını yadda saxlayandan sonra digərlərini rahat əmsallaşdıra biləcəksiniz. Bu da oldu bizim fosforun alınması reaksiyası. Fosforit mineralından fosforun alınmasıdır. Yeri gəlmişkən burada buna aid məsələlər verilir ki, onlara baxaq. Bu fosforit mineralının kütləsi 310 qram olmalıdır, 1 mol kütləsi. Səhv yadımda qalmayıbsa, hələ 310-dur, düzdür. Deyirik ki, 310 qram fosforit mineralından nə qədər fosfor almaq mümkündür? Burada bu reaksiya heç yadınızda qalmasa belə, məsələlərdə işləyəndə mən bu reaksiyanı sizə yazdırmayacağam. Siz sadəcə bilməlisiniz ki, fosforit mineralı deyirəmsə, kalsium 3, PO4, 2. Düzdür? Bundan neçə dənə fosfor alına bilər? Tərkibində nə qədər fosfor var? 2 dənə. Deməli 2 fosfor alınır. İndi mən bunu 1 mol götürürəm, 310 qram götürürəm. Onda 310 qramından nə qədər fosfor alınır deməkdir, qramla verir bizə. Deyirsiniz 2 mol. 2 mol fosforun kütləsi nə qədərdir? 62-dir. Buna aid çoxlu məsələlər görəcəksiniz. Gələn dəfə izah edəcəm. Çıxım məsələləri verilir. Misal üçün deyilir ki, indi rəqəmləri tutuzdura tam rəqəm deməyə bilərəm, kəsrlə çıxa bilər. Amma ümumi tip necə tip verildiyini deyirəm. Misal üçün deyirik ki, 800 kiloqram kalsium ortofosfatdan nə qədər fosfor ala bilərsən 50% çıxımdan. Sən bilməlisən ki, 310-dan 62 alıram. 310-dan 62 alıramsa, 800-dən nə qədər almalıydım? X. Buradan X-i tapırsınız. Tapdığınız X 100%-ə görədir. 50% çıxım verdiyinə görə onun da 50%-ni tapacaqsınız. Və yaxud da sizə sual verə bilər ki, 50% ilə 62 qram fosfor almışam. Onda kalsium fosforit mineralı nə qədərdir? Deyirsən ki, 62 qram fosfor almaq üçün 310 qram kalsium ortofosfat lazımdır mənə. Amma bu bizim 310-umuz 50% imiş. Onda özü neçəymiş? 620. Bu tip məsələlər çox çıxacaq qarşınıza. Diqqətli olun. Bir var, kütləni verə, çıxımı verə, alınanı soruşa. Bir də var, alınanı verib, çıxımı verib, əvvəlki maddəni soruşa. Onlara fikir verin ki, necə hesablamaq lazımdır. Əgər reaksiyaya girən maddəni verib, alınanı soruşursa, həmin maddənin neçə faizini deyirsə, misal üçün indiki kimi dedim, 310-dan 62 alınırsa, amma bizə 50% çıxım veribsə, 62-nin 50-sini tapacaqsınız. Yox, alınanı verib 62, reaksiyaya girəni soruşursa, onda 50% 62 olan ədədi tapacaqsınız. Uşaqlar bu məsələlərdə çətinlik çəkir deyə bunları vurğulamaq istədim. Daha sonra, hətta gözləyin, buna aid bir neçə məsələləri deyim. Aha, burada misal üçün 44-cü suala baxın. Deyir, fosforit mineralında kütləcəm 6,2%li fosfor var. Aha. Deyir, mineralda kalsium ortofosfatın kütlə payını hesablayın. Biz bilirik ki, kalsium ortofosfatda nə qədərdir fosforumuz? 62 qramdır fosforumuz. 62 qram fosforumuz varsa, 62 qramımız bizim neçə faiz imiş? 6,2% imiş. Bəs onda fosforit mineralımız 310 qram daxı özü. 62 fosforumuz 6,2%dirsə, 310 qram kalsium ortofosfatımız neçə faiz olacaq? Sual işarəsi, yəni X. Buradan da X-i tapırsınız. Deyəcəksiniz, müəllim, mən niyə 1 mola görə gedirik? Bu tip məsələlərdə hamısında 1 mola görə gedirsiniz. Çünki burada fosforun kalsium ortofosfatın ümumi kütləsinə olan nisbəti həmişə sabit olacaq da. Misal üçün 310 qramında 62 qram fosforu var. 620 qramında 124 qram fosforu var. Bu nisbətə görə sabitdir deyə onların kütlə payı da həmişə bir-birindən eyni dərəcə fərqlənir deyə biz burada 1 mola görə hesablayırıq. Bilirəm, uşaqlar həmişə bu sualı fikirləşir ki, niyə 1 mola görə gedirik? Bəlkə orada kalsium ortofosfat 5 moldur. Olsun.
Əsas məsələ odur ki, fosfor ilə kalsium ortofosfatın ümumi kütləsinin nisbəti həmişə sabitdir. Yəni fosforun kütlə payı nə qədərdirsə, fosforit mineralının ümumi kütləsinin payı da ondan həmişə sabit qədərdir. Yəni neçə dəfə çoxdursa, həmişə də o qədər çox olacaq. Çünki eyni maddənin tərkibindədirlər. Kütlə nisbətində demirik, həmişə eyni kütlə nisbətinə malikdir maddənin tərkibindəki elementlər. Bu da həmçinin elədir. Ona görə bu forma hesablayırıq. 46-da isə yenə deyirəm, reaksiyanı tamamlamağınıza ehtiyac yoxdur, amma təbii ki, reaksiyanı bilməlisiniz. Bayaq alınmasında dediyim reaksiyamızdır. Deyir, reaksiyasından alınan fosforun kütləsi götürülən kalsium ortofosfatın kütləsinin 18%-ni təşkil edir. Deməli, bu reaksiyanın 1 molundan neçə mol fosfor alınır? 2 mol fosfor alınır. 2 mol fosforun kütləsi neçədir? 62-dir. Deməli, bizim bu 62-miz neçə faiz imiş? 18% imiş. Deyir, fosforun kütləsi, yox, üzr sayın, belə eləmirik. Təsəvvür edin ki, burada kalsium ortofosfatı biz 310 qram, yəni 1 mol götürmüşük. Əslində çıxımım 100% olsaydı, 310 qramından 62 qram fosfor alınacaqdı. Amma burada deyir ki, götürülən kalsium ortofosfatın 18% qədər alınıbdır. Yəni 310-un 18% alınıbdır. 310-un 18% neçə edəcək? 310-u vurun 18-ə bölün 100-ə görün neçə edir? Bir dənə baxın deyin, neçə edir 310-u 18-ə vurub 100-ə böləndə? 3 onda 55 biri onda 8. neçə? 55 tam onda 8. Bəli, əslində 62 alınmalı idi, amma 55 onda 8 alınıb. Çıxımı hesablamaq üçün də 55 onda 8-i bölürük 62-yə, vururuq 100-ə. Görək ki, neçə faiz çıxım imiş. Hesabla gör, bu neçə faiz eləyir? Səhv eləmirəmsə, 90 eləyir. Səhv eləmirəmsə. Hesabla de. Bəli. Bəli, 90 eləyir. 90% eləyir. Aydın oldu uşaqlar. Bu tip məsələlər qarşınıza çıxacaq. Gələn dərsdə hər biri sizə yenidən də olsa izah olunacaq. Aydın oldu bunlar? Aydın oldusa, keçək davamına. Kimsə çıxdı, amma tuta bilmirəm kim çıxdı. 9 nəfər idi, olduq 8 nəfər. Əfsanə. Bəsdir, necə yəqin zəifdir. Tak. Bunu açaq. İndi qoşulacaq müəllim. Aha. Sonra gəlirik fosfora. Fosforun fiziki xassələrinə keçirik. Fosforun alınmasını dedik, təbiətdə birləşmələrinə dedik. İndi keçirik fiziki xassələrə. Fosforun deyirik 3 allotropik şəkil dəyişməsi var. Bunu ilk əvvəl dərslərimizdən də demişik onsuz. Ağ fosfor, qırmızı fosfor, qara fosfor. Ağ fosforun quruluşunu biz əzbərə bilməliyik. Ağ fosforun quruluşu dedikdə, ağ fosfor dedikdə ümumiyyətlə 4 atomlu fosfor atomu başa düşülür. Fosfor molekulu başa düşülür. Bilirik ki, ağ fosfor molekul quruluşuna malikdir. Bu forma yazırıq. Hər fosfor atomunu da bir-biri ilə birləşdiririk. Nəticədə deyirik ki, ağ fosfor atomu tərkibində 6 dənə rabitə saxlayan molekuldur. 6 dənə rabitə saxladığına görə deməli neçə dənə elektron iştirak edir? 12 dənə elektron iştirak edir. Qırmızı fosforun quruluşu ilə qara fosforun quruluşunu gəldikdə isə onları bir atomlu kimi götürürük. Quruluşlarının şəklini də əzbərləyin. Göz yaddaşı ilə yadda saxlayın. Deməli, bu cür göstərilir. Bir-biri ilə birləşən fosfor, bu forma bir-biri ilə birləşən fosfor molekullarından ibarətdir ki, bu da qırmızı fosfordur. Daha doğrusu qırmızı fosfor atom quruluşuna malikdir. Ard-arda bu formada bir-biri ilə birləşirlər fosfor atomları. Qara fosfora da gələndə, qara fosfor bir növ bizə kükürdü xatırladır. Qara fosforun quruluşunu da çəkək. Bir dəqiqə. Rəsm çəkməkdə çox yaxşı deyiləm. Biraz pis görsənə bilər. Amma idarə eləyin. Lövhə açılmır. Heç kəs açılmır lövhə. Rəqsanə, səndə açıldı lövhə. Bəli, müəllim, mən görürəm. Hafiz, onda gir təzədən. Mənə yazılıb ki, bəyaz taxtda xəta oluşdu.
Ona görə çıx, təzədən gir, düzələcək. Çıxıb kimdə hata oluşdusa deyirsə, çıxıb təzədən girsinlər, düzələcək. Bu da qara fosforundur. Bu da bizim qara fosforumuzun quruluşudur. Xahiş eləyirəm quruluşlarını qırmızı ilə qara fosforun, ağ fosforun onsuz da əzbərə bilməlisiniz. Qırmızı, qara fosforu da göz yaddaşı ilə yadda saxlayın. Deyirik ki, ağ fosforumuz P4 molekullarından ibarətdir deyə ona molekulyar kristal qəfəsi deyirik. Qırmızı və qara fosforumuzu isə atomlardan ibarətdir deyə ona da atom kristal qəfəsindədir deyirik. Daha sonra keçirik ağ, qırmızı, qara fosforun fiziki xassələrindəki fərqliliyə. Ağ fosforumuz sarıya çalan ağ rənglidir, qırmızı fosforumuz tünd qırmızı rənglidir, qara fosforumuz da elə qara rənglidir deyirik. Ağ fosforumuz deyirik ki, sarımsaq iylidir, amma qırmızı ilə qara fosforumuz iysizdir. Ağ fosforumuz zəhərlidir, qırmızı ilə qara fosforumuz zəhərli deyil. Heç biri suda həll olmur, amma ağ fosfor digərlərindən fərqli olaraq karbon disulfiddə həll olur, qaranlıqda işıq saçır, digərləri isə saçmır. Ağ fosfordan qara fosfora getdikcə sıxlıq artır, qaynama temperaturu, yəni alovlanma temperaturu artır. Bunları da əzbərə bilməliyik. Kimyəvi xassələrinə gəldikdə, deyirik ki, ağ fosforu hava daxil olmadan uzun müddət qızdırdıqda o saralır və tədricən qırmızı fosfora çevrilir. Həmin şəraitdə qırmızı fosforu qızdırdıqda buxar əmələ gəlir. Alınan buxarlar kondensasiya etdikdə yenidən ağ fosfora çevrilir. Deməli, biz ağ fosforu götürüb qızdırsaq, hava daxil olmadan, yəni oksigensiz mühitdə. Niyə oksigensiz mühitdə? Çünki oksigen olan mühitdə baş versə, fosfor ilə oksigen arasında reaksiya baş verər. Ona görə deyirik ki, havasız mühitdə qızdırırıq. Bu zaman ağ fosforumuz çevrilir qırmızı fosfora. Sonra bu yenidən qırmızı fosforu qızdırdıqca o buxarlanır. Buxarlarını kondensasiya edəndə də ağ fosfora çeviririk. Bunu da əzbərə bilməliyik. Daha sonra keçirik fosforun kimyəvi xassələrindən. Deyirik ki, fosforumuz oksigendə yanır və P2O5 əmələ gətirir. Daha doğrusu ağ fosforumuzdan söhbət eləyirik. Oksigen azlığı olanda P2O3 əmələ gətirir. Xlor əgər çox olarsa P-xlor5, az olarsa da bunları yazmıram, elə sözlə deyirəm, onsuz da biləcəksiniz. P-xlor3 əmələ gəlir. Kükürt ilə P2S3 əmələ gətirir və yaxud da kükürdümüz çox olarsa P2S5 əmələ gətirəcək. Deyirik ki, bizim fosforumuz metallarımız ilə reaksiyaya girərək fosfidlər əmələ gətirir. Misal üçün, kalsiumun üzərinə fosforu gəlsəm, temperaturda qızdırsam əmələ gələcək kalsium 3, fosfor 2. Bunu da vurğulayaq, fosfor 5A yarım qrup elementidir deyə metallarla birləşmələrində 3 valentli olur. Sonra fosfidlərin üzərinə su gəldikdə uyğun əsasımız və pH3-ümüz, yəni fosfinimiz alınır. Bunun da reaksiyasını yazaq. Hafizə düzəldi ekranı? Bəli, müəllimə görürəm. Aha. Misal üçün, kalsium fosfidin üzərinə su gəldikdə deyirik ki, kalsium 3, P2-nin üzərinə suyu gəldikdə bu reaksiyadan alırıq kalsium OH2 və pH3 qazını, yəni fosfin qazını. pH3 də adi şəraitdə oksigndə yanır, havada alovlanır, yəni əmələ gətirir P2O5 ilə suyu. Bu da oldu fosforun özünün alınması, uyğun reaksiyaları. Tətbiqinə gəlir. Fosfor hidrogenlə reaksiyaya girirmi? Hidrogen ilə reaksiyaya girmir. Bunu artıq hidrogen dərsindən bilirsiniz deyə bir də bunları vurğulamadım. Sonra keçirik tətbiqinə. Tətbiqinə gəldikdə qırmızı fosforumuzdan biz kibrit istehsalında istifadə edirik. Sonra kibrit istehsalında necə? Kibrit başlığını qutunun yanına sürtdükdə alovlanma baş verir.
kibrit qutusunun yanına çünki qırmızı fosfor çəkilir. Bu reaksiyamız necədir? Fosforun üzərinə kalium kloroid gəlirik və reaksiya nəticəsində əmələ gəlir kalium klor və PCO5. Xahiş eləyirəm, bu reaksiyanı əzbər öyrənin. Həmişə bu reaksiyanı qarışdırırsınız. Bir də bilməlisiniz ki, sual veriləcək, test topluda da var. Qırmızı fosfor kibrit qutusunun yanlarına çəkilən hissə var ha, bax onun tərkibindədir qırmızı fosforumuz. Daha sonra bu reaksiya nəticəsində ağ tüstü əmələ gəlir. Niyə? Çünki PCO5 əmələ gəlir. PCO5 əmələ gələn zaman ağ tüstü ayrılır. Sonra fosforun özü də, oksidləri də, turşusu da, hamısı bərk haldadır. İndi keçirik fosforun oksidlərinə və orta fosfat turşusuna. Bunlar haqqında da danışaq. Bir dəqiqə. Qoyun ekranı silim. Gəldik fosforun ilk öncə oksidlərinə. Fosforun iki cür oksidi var. Müsbət 3 oksidləşmə dərəcəsi göstərən və müsbət 5 oksidləşmə dərəcəsi göstərən. Yəni difosfor trioksid, yəni PCO3 və difosfor pentoksid, yəni PCO5. Gəldik difosfor trioksidi ilə difosfor pentoksidin quruluşlarını çəkməyə. Belədir quruluşları. Fosfor deməli bu bizim difosfor trioksidimizin quruluşudur. Bir oksigen atomuna hər iki tərəfdən fosfor atomları birləşir. Digər 2 dənə oksigen atomu isə 2 qat rabitə ilə hərəsi bir fosfor atomuna birləşir. PCO5-də də belədir. Necədir yəni? Fosfor atomları bir dənə oksigen atomu ilə bir-birinə birləşir. Geriyə 4 dənə oksigen atomu qalır ki, onlar da 2 qat rabitə ilə hərəsinə 2 dənə oksigen atomu əlavə olaraq birləşir. Ona görə deyirik ki, difosfor trioksiddə fosfor 3 valentli və müsbət 3 oksidləşmə dərəcəsi göstərir. Difosfor pentoksiddə isə müsbət 5 valentlidir və müsbət 5 oksidləşmə dərəcəsi göstərir. Bizim üçün əhəmiyyətli olan difosfor pentoksiddir. Difosfor pentoksidin alınmasını və reaksiyalarını öyrənirik. Deyirik ki, difosfor pentoksidimiz ağ kristal maddədir. Həddindən artıq higroskopikdir. Ona görə deyirik ki, qazların udulmasında PCO5-dən istifadə olunur. PCO5-in alınması fosfor ilə oksigenin birbaşa reaksiyasındandır. Fosfor oksigeni də yandırdıqda PCO5 alırıq. Daha sonra PCO5-i deyirik ki, kimyəvi reaksiyalarında 3 cür turşunun anhidrididir. O reaksiyanı əzbərə bilməliyik. Demək olar ki, çox düşən reaksiyalardan biridir. PCO5 su ilə 3 cür reaksiyaya girir. Hər kəs bu reaksiyaları əzbərə bilməlidir. Kimyanın bu ən önəmli reaksiyalarındandır. PCO5-ləri yazaq. Su ilə ilıqda, soyuqda, ilıqda, bir də istidə. Bura baxın, əgər bura soyuqda yazıla bilər, soyuq və yaxud da soyuq neçə dərəcədir? 0 dərəcədir. İlıqda yazıla bilər və yaxud da 20 dərəcədə yazıla bilər. İstidə yazıla bilər. İndi hər üçü cür verirlər də, siz bilməlisiniz. Soyuq deyəndə 0 dərəcədir, ilıq deyəndə 20 dərəcədir, isti deyəndə də 100 dərəcədir. Həm 100 qaynar da, yəni 100 dərəcə ilə də verə bilər, qaynar, isti sözünü də verə bilər. Yəni qarışdırmayın, əzbərə bilin, hamısı verilə bilər. Soyuqda metafosfat turşusu əmələ gəlir, yəni HPO3 əmələ gəlir. Formulunu əzbərə bilməliyik. İlıqda H2O ilə reaksiyasından əmələ gələcək pirofosfat turşusu. Pirofosfat turşusunun da formulu H4PCO7-dir. İstidə isə orta fosfat turşusu, yəni H3PO4 əmələ gəlir. Bu 3 reaksiyanı əzbərə bilməlisiniz. Dərəcələri ilə də bilməlisiniz. Belə adi şəraitdə də əzbərə bilməlisiniz. Bundan başqa deyirik ki, PCO5-imiz
çox su uducudur, yəni higroskopikdir. Bəzi turşularla reaksiyamıza girir və onlar tərkibləri çıxardır. Harda qalmışdıq? Ana sonuncu sözüm nə idi? Yadıma sala bilərsiniz. Vaqif, bir zəhmət olmasa məni host elə də. Bu deyəsən ekranı asa bilmədim. Necə mənim? Hə, heç nə elədim. Hər kəsdə görsənir də, düzdür? Bəli. Aha. Bəli. Deməli, axırıncı sözüm orada idi ki, dedi ki, pH-O5 su uducudur, yəni higroskopikdir. Buna görə turşulardan turşu oksidlərini turşuların tərkibindən çıxardır. Yəni necə? Yazırıq ki, pH-O5 üzərinə H-kloro4 gəlirik. H-kloro4-dən ayrılanda ayrılacaq onda H3PO4 və üzr istəyirəm, HPO3 və klor 2O7. Metafosfat turşusu və uyğun turşu oksidini ayırır. Və yaxud da nitrat turşusunun üzərinə gəldikdə ayıracaq pH-O5 və pH-O5 deyirəm, N2O5 və HPO3, yəni metafosfat turşusu. Sonra gəlirik difosfor pentoksiddən. Dedik ki, 3 cür turşu alınır və bu turşuların alınmasında qazların qurudulmasında istifadə edilir. Əlavə olaraq isə bəzi turşularımızın dehidratlaşmasından, yəni tərkibindəki suyun çıxarılmasında istifadə olunur. Daha sonra bunları dedikdən sonra deyirik ki, ortofosfat turşusunun hipofosfit turşusu, fosfit turşusu, ortofosfat turşusu, metafosfat turşusu, pirofosfat turşusunun formullarını və quruluşlarını əzbərə bilməliyik. Hansılardır? Deyirik. Birinci başlayaq pirofosfatdan, çətinindən. Pirofosfatın formulu nədir? H4P2O7-dir. Siz əvvəlcə bilməlisiniz ki, buradakı 4 dənə hidrogen atomu hərəsi bir oksigen atomuna birləşibdir. Həmişə hidrogen atomu turşularda oksigen atomuna birləşir. İstisna hallarımızı indi birazdan deyəcəyik. Pirofosfat turşusunun formulu Müəllimə, H3PO3-dən H2PO3 idi də istisna. bəli. Onları sizə demişdim, yadımdadır, amma yenə də deyəcəm. H2 olan bir əsaslıydı. O birisi. Bu pirofosfat Yox, o turşusunun biri. formuludur. Ortofosfat turşusunun formulunda 3 dənə hidrogen atomunun hamısını birləşdiririk fosfora. Bir dənə də oksigen atomu qalır. Bu H3PO4 ortofosfatdır. Metafosfat turşusunda isə bir dənə hidrogen atomu var. O da bir dənə oksigen atomuna birləşir. Geriyə qalan 2 dənə oksigen atomu 2 qat rabitə ilə fosforlara birləşibdir. İndi gəlirik əsas məsələyə. Fosfit və hipofosfitə. Dedik ki, normalda hidrogen atomu birləşir oksigen atomuna və əsaslığını biz onunla ölçürük. Çünki əsaslıq deyəndə əvəz oluna bilən hidrogen atomunun sayı nəzərdə tutulur. Amma fosfitlə hipofosfit turşusunda elə deyil. Fosfit turşusunda, yəni H3PO3-də hidrogen atomları 2 dənə oksigen atomuna birləşir. Yəni ikisi oksigen atomuna birləşir. Geriyə qalan bir dənə hidrogen atomu fosfora birbaşa birləşir. Fosfora birbaşa birləşdiyinə görə elə əvəz oluna bilmir. Ona görə biz deyirik ki, H3PO3 3 əsaslı deyil, 2 əsaslıdır. Digər turşumuz hipofosfit turşusudur. Hipofosfit turşumuzda isə bir dənə hidrogen atomu yalnız oksigenə birləşir. Geriyə qalan 2 dənə hidrogen atomu ikisi də fosfora birləşir. Ümumi formulu H3PO2-dir və bir əsaslıdır. 3 dənə hidrogen atomu olmasına baxmayaraq bir əsaslıdır. Səbəbi nədir? Çünki o hidrogen atomları fosforun özünə birləşib, oksigenə birləşməyib. Əvəz oluna bilən hidrogen atomu oksigenə birləşir. Bu iki turşunu əzbərə bilməliyik. Daha sonra bir də bu turşulardan ən əhəmiyyətlisi ortofosfat turşusudur. Ortofosfat turşusunun indi birləşmələrinə keçirik və bununla da fosfor dərsini bitiririk. Ortofosfat turşusu pH-O5-in su ilə 100 dərəcədə, yəni qaynar halda reaksiyasından alınır əsasən.
Yazaq yenidən bu reaksiyanı. Qaynar halda, yəni 100 dərəcədə reaksiyasından alınır H3PO4. Su ilə reaksiyasından suyu yazmadım. Və yaxud da fosforit mineralının üzərinə qatı sulfat turşusunu gəldikdə kalsium SO4 və H3PO4 alınır. Kalsium 3, PO4 2-nin üzərinə sulfat turşusunun qatısını gəldikdə bu reaksiyadan alınır kalsium SO4 və H3PO4. Çünki sulfat turşusu ortofosfat turşusundan qüvvətlidir və onu duzundan çıxardır. Bunlar sənayedə alınma üsullarıdır. Laboratoriyada alınma üsullarımız isə nitrat dərsində keçmişdik. Fosforun üzərinə qatı nitratla duru nitratı gəldikdə ortofosfat turşusu alınır. Dedik ki, fosforun üzərinə qatı nitrat turşusunu gəldikdə reaksiyadan alınır H3PO4, NO2 və su. Duru nitratı gəldikdə həm də suyu gəlirik üzərinə, oradan salınır H3PO4 və NO. Bunlar da laboratoriyada alınma reaksiyalarına aiddir. Kimyəvi xassələrinə gəldikdə ortofosfat turşusu, fiziki xassələrini deyək. Fiziki xassələrinə gəldikdə dedik ki, fosforda, oksidləri də, turşuları da kristal maddələrdir. Suda yaxşı həll olur H3PO4. Rəngsizdir, bərk haldadır, yəni kristaldır. Kimyəvi xassələrinə gəldikdə isə H3PO4-ümüz dissosiasiya edir. 3 mərhələdə dissosiasiya edir. Çünki 3 dənə hidrogen atomu var. Test topuda da sualınız var. Mərhələnin sayı getdikcə, yəni birinci mərhələ daha tez baş verir. 1-dən 3-cü mərhələyə doğru getdikcə dissosiasiya mərhələsinin sürəti zəifləyir. Test topuda buna aid sualınız var. Ağlınızda olsun. Daha sonra keçirik ortofosfat turşusunun metallarla reaksiyasına. Biz bilirik ki, ortofosfat turşumuz aktiv metallarımız ilə, orta aktiv metallarımız ilə reaksiyaya girir. Hidrogendən sonrakı metallarımız ilə reaksiyaya girmir. Yəni necə? Deyirik ki, mis ilə, qızıl ilə, mis, qızıl, gümüş ilə, S1 ilə, civə ilə, platin ilə reaksiyaya girmir. Amma bu turşulardan başqa, bu metallardan başqa digər turşularımız ilə reaksiyaya girir. Misal üçün, natriumun üzərinə H3PO4 gələndə natrium ortofosfat və hidrogen qazı alınır. Və yaxud da dəmirin üzərinə, alüminiumun üzərinə gələndə uyğun duzumuz və hidrogen qazımız ayrılır. Turşu olduğuna görə əsasi oksidlər ilə, amfoter oksidlər ilə, əsaslar ilə reaksiyaya girirlər. Bir dənə bilməlisiniz ki, H3PO4 3 cür turşu qalıq əmələ gətirir. PO4 3 mənfi, HPO4 2 mənfi, bir də H2PO4 mənfi. PO4 3 mənfi ilə ortofosfat turşusunun qalığıdır. HPO4 2 mənfi hidroortofosfat turşusunun qalığıdır. H2 olanda isə dihidroortofosfat turşusunun qalığı deyirik. Bu da reaksiyaya girdiyi əsasın OH sayından asılıdır ki, bunları da duz dərsində biz tam şəkildə keçmişik hər birini. Bir dənə ən əsas sizə sual kimi düşəcək. Bu reaksiyalara diqqət yetirin. İndi yazdıqlarıma sual kimi ortofosfat turşusunda görəcəksiniz. Fosforit mineralının H3PO4 ilə reaksiyasıdır. Deyirik ki, fosforit mineralı reaksiyaya girən H3PO4-ün sayından asılı olaraq kalsium 3, PO4 2 dəfə. Əgər üzərinə 1-in 1-ə nisbətdə reaksiyaya girərsə H3PO4 ilə ortofosfatla, burada xahiş edirəm, nisbətləri də əzbərə yadda saxlayın. 1-in 1-ə reaksiyaya girərsə, kalsium hidroortofosfat alınacaq. Yox, 1-in 4-ə nisbətdə reaksiyaya girərsə, kalsium PO4 2-nin 4-ə nisbətdə, yəni 4 mol H3PO4 ilə reaksiyaya girərsə, burada artıq alınacaq kalsium dihidroortofosfat. Baxın, gələn dərs sizdən soruşanda mənə deməlisiniz ki, necə alınır? 1-in 4-də nə alınır, 1-in 1-də nə alınır? Bilməsəniz vay almasın. Xahiş edirəm, ona görə öyrənin. Aydın oldu? Daha sonra gəlirik, bəzi xüsusi reaksiyalarımız var ki, onları əzbərə bilməlisiniz. Bu iki reaksiya əvvəldə dediyim reaksiya kimi çox önəmlidir. Bilməlisiniz ki, H3PO4-ü qızdırdıqda çevrilir
pirofosfata və suya, yəni H4P2O7-yə və suya, H4P2O7-ni də qızdırdıqda çevriləcək metafosfat turşusuna, H4P2O7-ni də qızdırdıqda çevriləcək 2 mol HPO3-ə və suya. Xahiş edirəm, əzbər öyrənin bunu. Ortofosfat turşusu çevrilir pirofosfata, pirofosfat turşusu çevrilir metafosfata. Ondan sonra isə gəlirik ortofosfat turşusunun təyini, yəni ortofosfat ionunun təyini. Ortofosfat ionu gümüş ilə təyin olunur. Yəni ortofosfat turşusundakı PO4-ü təyin eləmək üçün üzərinə misal üçün gümüş nitratı gəlirik, oradan alınır gümüş 3PO4 və nitrat turşusu. Gümüş 3PO4 də sarı rəngli deməli çöküntüdür və mən buradan bilirəm ki, burada ortofosfat turşusunun ionu var imiş. Bundan da təyin olunur. Aydın oldu?